Bütün meyve belədir. Fərqi yoxdur. İstər gilası, istər şaftalısı, istər fındığı. Yəni təbiətdə nə bitki, heç bir bitki qalmayıb. Dünən günorta saatlarında yağan dolu şimal bölgəsində, xüsusilə də Xaçmazın kəndlərində böyük fəsadlara yol açıb. Belə ki, hazırda olduğumuz çay kənarı kəndində meyvə bağları və tərəvə sahələri ciddi ziyan görüb. Dolu rayonun 90-a yaxın yaşayış məntəqəsinə düşüb. Günorta saatlarında 5 dəqiqə ərzində yağan dolunun ölçüsü 5 mm-dən 20 mm-ə qədər olub. Təbiət hadisəsi gilas bağlarına, taxıl sahələrinə, çiyələk, kartof, lobya və pomidor təsərrüfatlarına daha çox ziyan vurub. Bütün meyvə ağaclarına ziyan dəyib. Bütün meyvə tərəvəzi nə var, hamısı məhv olub. Hər bir şeyimiz məhv olub. İstər kartofu, istər əkilən hər bir şey. Fərqi yoxdur. Meyvə ağaclarının liboyu. İstər fındığı, gilası, şaftalısı, hər bir şey, alçası, alçı, hər bir şey yerdədir, göz qabağındadır, görürsünüz. Ələ gələsi bir şey yoxdur. Qalan da ağacda, qalan da hamısı ləkəli, buz qırıb töküb ləkəliyib, bu səviyyəyə salıb, bu vəziyyətə salıb. Alma ağaclarıdır, üstündə meyvə demək olar hamısı zədəlidir. Ağaclar, yarpaqları pis vəziyyətdədir. İndi düz ağac ola bilsin, bəlkə ailə bilər özünə gələr. Ancaq meyvənin bundan sonra əmələ gəlməyi qeyri-mümkündür. Xaspoladoba və Qalaxan kəndlərində 20 hektara yaxın əkin sahəsi dolunun təsirindən yerə yatıb. Meyvə bağlarına, əkin sahələrində qismən ziyan var. Bu da belə ki, əkin sahələrinin hansında ki, taxıl sahələrində sıxlıq varsa, həmin əkin sahələri yatıb. Meyvə bağlarında, gilas meyvə bağlarına müəyyən qara ləkələr güllərdə əmələ gətirib. Alça meyvəsində Alça meyvəsində müəyyən çatlar əmələ gətirib. Hansı ərazidə çeyrək varsa, o çeyrəkdə müəyyən təsirlər olub, tökülmə. Demək olar ki, qismən müəyyən ərazilərdə ziyan var. Həmçinin də hansı sahələrə iştil köçürülübsə, pomidor iştili, həmin pomidor iştilini o dolu düşmə nəticəsində o məhv olub. Bununla yanaşı, sakinlər tərəfindən fərdi yaşayış evlərinin dam örtüyünün ziyan dəyməsi ilə bağlı müraciətlər də var. Xaçmaz rayon icra hakimiyyətində dolunun fəsadları ilə bağlı müraciətlər araşdırılır. İlahə Məmmədova, Rizvan Hacıyev, Xaçmaz.